əziz izləyicilərimiz, kanalıma xoş gəldiniz. Bugün sizə səhər yeməyi hazırlamaq istəyirəm. Bunun üçün əvvəlcə 5 yumurta götürürük. Yumurtaları çəngərlə yaxşıca salırıq. Yumurtanın üzərinə zövqə görə duz və qırmızı pul biber əlavə edib yenidən qarışdırırıq. Daha sonra görürsünüz pendiri, 100 qram pendiri baxın xırdalayırıq və qarışığımıza əlavə edirik. Zövqə görə göyərti. Mən cəfəridən bir qədər də nanədən istifadə eləmişəm. Sonra tavanı isidib üzərinə bitki yağı əlavə edirik. Kubik-kubik doğradığımız bayat çörəkləri tavaya əlavə edirik. 3-4 dilim çörək götürə bilərsiniz. Və bir qədər yağda qovuruq. Çörəkləri bir qədər qovurduqdan sonra hazırladığımız qarışığı üzərinə əlavə edirik. Sonra isə qapağını qoyub 10-15 dəqiqə ərzində pişməyə qoyuruq. Artıq səhər yeməyimiz hazırdır. Süfrəyə verəndə kim istəsə üzərinə bal əlavə edib yiyə bilər. Siz də pişirin, afiyetle yiyin. Nuş olsun. Kanalıma abunə olmağı unutmayın.